Real TV'den interview vaxtı. Dər vaxtınız xeyir olsun. Studiyada sizinlə mənim İsmail Yaşaroğlu. Qonağımız Sokarın mətbuat katibi İbrahim Əhmədovdur. İbrahim əlim, xoş gördük sizi. Salam, xoş gördük. Fevralın 4-də Bakıda Cənub Qaz Dəhlizi Məşvərət Şurası çərçivəsində nazirlərin 8-ci toplantısı keçirildi və siz də toplantıya qatılmışdınız. İlk öncə istəyirəm təəssüratlarınızı öyrənək. Hə, maraqlı gözləntilərimiz var idi hər halda. Çünki artıq Cənub Qaz Dəhlizi layihəsi tamamlandı. Azərbaycandan təbii qaz sabit olaraq Türkiyə bazarına, Avropa bazarına nəql olunmaqdadır. Və bəzilərində elə bu sual yarana bilərdi ki, bəs onda bu toplantılar davam edəcəkmi, yoxsa davam etməyəcəkmi? Cənab Prezident bu məsələyə toxundu bir daha. Dedi ki, bəli, Cənub Qaz Dəhlizi layihə olaraq əsasən tamamlandı. Ancaq buna baxmayaraq bu cür toplantıları biz bundan sonra da həyata keçirəcəyik və görürük ki, yeni tərəflər də bu toplantılara qoşulurlar. Maraqlı müşahidələrdən biri də bu olmuşdur. Yəni, istər Azərbaycan qazının əldə olunmasında, istərsə də Azərbaycanın təcrübələrinin bəlkə də öyrənməsində maraqlı olan ölkələrin sayı ilbəil artır. Bunlar həm qaz istehsal edən, qaz ixrac edən ölkələrdir. Bəziləri isə qaz idxal etməkdə maraqlı olan ölkələr var ki, onlarla belə bir platforma yaradılıb dialoq üçün və bu platformanı qoruyub saxlamaq düşünürəm ki, əlverişlidir. Bilirsiniz, bir çox qərarlar ani sürətdə qəbul olunmur da, bu uzun prosesin bir nəticəsidir. Elə Cənub Qaz Dəhlizin də özü. Cənub Qaz Dəhlizindən əvvəl Avropada, Azərbaycandan, ümumiyyətlə Xəzər hövzəsindən Avropaya qazın nəqli ilə bağlı məsələlər gündəmə gəlirdi hələ 2000-ci illərin ortalarından etibarən. Azərbaycanda qaz kəşfi olandan sonra Azərbaycan bunu Türkiyəyə nəql etməyə başladı və Avropa gördü ki, mən öz qaz təchizatımı şaxələndirə bilərəm. Başqa bir mənbədən də qaz əldə edə bilərəm. Yəni, Azərbaycandan mı, ya Xəzər hövzəsindən, bəlkə də başqa ölkələrdən, məsələn, Qazaxıstan var, Türkmənistan var və digər İran var, qaz istehsal edən ölkələr var. Avropada bunda maraqlı idi. Müəyyən bir layihə təklifi ilə Avropa ölkələri çıxış etmişdilər. Bu layihənin adı Nabuk qoydu. Uzun müddətli danışıqlar getdi. Nabuk layihəsi gerçəkləşmədi. Səbəb? Hə, bu layihə uğurlu olmadı. Nəyə görə? Çünki orada olan ölkələr arasında tam həmrəlik əldə olunmadı. Bilirsiniz, daha çox bu boru kəməni keçməli olduğu ölkələrin dövlət şirkətləri orada təmsil olunmuşdu. Bunların da hər kəsin öz pərakəndə maraqları var idi. Sərmayə qoyuluşlarının qoyulması məsələsi haradasa təxirə salınırdı. Yəni, müəyyən həmrəlik əldə etmək orada daha çətin idi. Həm də komersiya baxımından tam əlverişli deyildi. Çünki mərkəzi Avropa istiqamətinə baxırdı. Araşdırdılar, gördülər ki, Cənubi Avropada bəlkə də bizim qazımıza daha böyük tələbat ola bilər. Çünki mərkəzi Avropa əsasən Avropanın ən böyük ixracatçısı, qaz təchizatçısı olan Rusiyaya yaxındır. Orada elə qaz bazarı nisbətən bolluqdur, qaz gəlir mütəmadi olaraq. Amma Cənubi Avropada düzdür. Şimali Afrikadan qaz gəlsə də o qədər də deyil. Orada müəyyən problemlər yaşanır. Məsələn, həmin dövrdə görürsün, sonra Ərəb Baharı başlandı, Liviyadan və digər ölkələrdən edir. Enerji təchizatında, məsələn, problemlərin olması ki, məsələlər gündəmə gələ bilərdi. Və ümumilikdə isə, yəni bəzi orada ölkələr Cənubi Avropada ümumiyyətlə qazdan istifadə etmirdilər və qaz əldə etməkdə onlar maraqlı idilər. Yəni, onlar öz enerji təminatını şaxələndirməkdə maraqlı idilər. Yeni bir mənbə qaz timsalında əldə etmək istəyirdilər. Hər bir halda mən bu misalı nəyə görə gətirirəm? Ona görə gətirirəm ki, buna bu layihəsi gerçəkləşmədi. Uzun uzadı söhbətlər, müzakirələr, danışlar aparıldı illərlə. Ancaq başqa bir layihə gerçəkləşdi, Cənub Qaz Dəhlizi. Bax, bu danışlar başlamasaydı, gətirib Cənub Qaz Dəhlizini də bəlkə də çıxarmazdı. Yəni ki, aydın oldu ki, Avropanın qaza tələbatı var, Avropa Azərbaycandan qaz əldə etmək istəyir. Və Azərbaycan onda gördü ki, Avropa ölkələrində lazımlı səviyyədə o bəlkə həmrəlikmi, bəlkə şəraitmi yarana bilmir bu boru kəmərinin inşası üçün. Biz qardaş Türkiyə ilə deyək, əl-ələ verib birləşib. Dedik ki, Cənub Qaz Dəhlizi kimi bir layihə həyata keçirə bilərik. Bu layihədə bu üç boru kəməri bir-birinə bitişik olaraq Azərbaycandan ta Avropaya qədər 3500 km məsafəni qət edərək Azərbaycan qazını gətirəcək. Və bu layihə bizim komersiya maraqlarımıza əsasən və bu qazı çıxaran şirkətlərin komersiya maraqlarını rəhbər tutaraq
bizim vahid irademiz sayəsində gerçəkləşə bilər. Və elə də oldu. İndi bugün Cənub Qaz Dəhlizinin məsələn inkişafı mı, kimisə ora qoşulması mı, kimisə ondan hansı təcrübələrin öyrənməsi və s. kimi məsələlər bunlar mütəmadi olaraq müzakirə olunur və buna görə də bu cür toplantıların keçirilməsi əhəmiyyətlidir. Azərbaycan öz sözünü dünyaya eşitdirə bilir belə bir platformalarda. Cənab Prezident gəlib orada çıxış edir. Azərbaycanın energetika naziri, digər rəsmiləri orada çıxış edir. Yeni məsələləri gündəmə gətirirlər. Məsələn, bax bu toplantıda fərqli olan məsələ nə idi? Bərpa olan enerji məsələsini Azərbaycan gətirib o foruma. Deyir ki, mən bərpa olan enerjini öz ərazimdə inkişaf etdirmək istəyirəm. Yəni biz gündəmə gətiririk məsələni. Hə, öz ərazisində harda yeni bir inkişaf var? Azərbaycan azad olunmuş ərazilər var. Mən orada bərpa olan enerjini inkişaf etdirəcəm. Və bunu bu platforma eşitdirdi. Təqdimatlarla çıxış etdilər. Cənab Prezident öz çıxışında bunu qeyd etdi. Və artıq bütün deyək ölkələrə, bütün Cənub Qaz Dəhlizi ölkələrinə məlum oldu ki, Azərbaycanın belə bir ciddi planı var. Azərbaycanla bu sahədə əməkdaşlıq etmək olar və bu sahə, yəni bərpa olunan enerji və qaz sahəsi bir-biri ilə müəyyən qədər uzlaşır. Bunu da orada Avropanın komissarı Kadri Simson da qeyd etdi ki, təbii qaz Avropa üçün çox əhəmiyyətli bir enerji mənbəyidir. Azərbaycandan gələn əhəmiyyətli enerji mənbəyi. Digər komissar var. Helə də bunu qeyd elədi. Yəni, Avropa rəsmiləri Azərbaycan qazının əhəmiyyətini qeyd etməklə, həm də bunun Avropada enerji keçidi üçün əhəmiyyətini də vurgulanmışlar. Enerji keçidi nədir? Deyək belə, ənənəvi enerjidən bərpa olunan enerjiyə keçiddir. Avropada indi hədəf budur ki, bərpa olunan enerji daha çox istehsal olunsun. Ancaq bu keçid ani sürətdə alınmır. Bu keçid baş verdikcə, məsələn, günəş olmayanda, külək olmayanda enerjinin sabitliyi təmin edən bir mənbə olmalıdır ki, həmişə hazır olsun. O nədir? O, məsələn, təbii qazdır. Günəş olmalı, təbii qaz elektrik stansiyasında işə salırsan, evlərdə işıq sönmür. Və buna görə də təbii qazın Avropanın enerji keçidi baxımından da böyük əhəmiyyəti var. Həm də təbii qaz nisbətən təmiz bir enerji mənbəyidir. Məsələn, kömürlə müqayisə etdikdə orada ən azından 2 dəfə onun atmosferi olan tullantıları daha azdır. Və bu baxımdan da Avropa Azərbaycandan təbii qazın alışını müsbət qarşılayır və bu əməkdaşlığın qorunmasında və dəstəklənməsində maraqlıdır. Bilirsiniz, diplomatiya belədir ki, necə ki, bax, iki insan arasında biri var ki, biz, məsələn, bir-birimizi yaxşı tanıyırıq, bugün münasibətimiz var, amma bir də 20 il görüşməsək necə olar? Çox şeylər aradan gedər, məsələn, bir çox soyuqluq yaranır, soyuqluq yaranır və s. Ancaq tez-tez görüşsək, münasibətimiz daha isti olar, daha sabit şəkildə inkişaf eləyər. O baxımdan bu görüşlərində əhəmiyyəti böyükdür. Bu qəbildən olan başqa layihələr var, hansılar ki, ölkəmizin liderliyi ilə həyata keçirilir. İstəyirəm onlar barədə danışaq və onların seqmentlərinə toxunaq. Burada indi Azərbaycan enerji daşınmaların bir növ həm hub-ıdır, mərkəzidir, həm də ki, enerji ixracatçısıdır. Əvvəl biz neftlə başladıq. Sovet dövründə Azərbaycan əvvəl Sovet İttifaqının təminatçısıydı, ancaq ixrac etmirdi öz neftini. Sovet İttifaqı ondan istifadə edildi. Ən çox da müharibədə istifadə edildilər İkinci Dünya Müharibəsində. Sonraki dövrdə Azərbaycan mütəxəssisləri Sovet İttifaqının digər bölgələrində neft yataqlarını kəşf elədilər və neftin böyük hissəsi Azərbaycana emal üçün gəlirdi. Çünki bizim burada artıq emal təsisatlarımız var idi, yaxşı təcrübəmiz var idi bu sahədə. Azərbaycan belə neft sənayesinin mərkəzinə çevrilmişdi. Yenə də bizim ixracımız yox idi. Bunlar hamısı yenə qayıdırdı. Sovet İttifaqı isə, məsələn, Rusiya vasitəsilə, digər ölkələr vasitəsilə özü artıq ixrac edirdi. Azərbaycan birbaşa dünya bazarlarına çıxışı yox idi. Biz başqa bir dövlətin tərkib hissəsindəyik, ancaq o dövlətə bizim çıxışımız var idi. Azərbaycan ki, müstəqil oldu. Artıq bizim zəngin neft yataqlarımızın ki, dənizdə yerləşirlər və Sovet dövründə onların işlənməsinə hələ gəlib çatmamışdılar. Bunların da işlənməsi gündəmə gəlir və bunların işlənməsi ilə həm də satışı
Oradan çıxılacaq neftin satışı gündəmdə idi. Azərbaycan birbaşa dünya bazarından çıxışı yox idi. Qapalı bir hövzədə yerləşən bir ölkəyik, Xəzər hövzəsində. Yəni okeanla biz bunu göndərə bilmirik, tankerlə göndərə bilmirik ki, keçsin, çatsın dünya bazarlarına. Ona görə boru kəmərləri inşa olunmalı idi və Heydər Əliyevin enerji strategiyasının, neft strategiyasının əsas elementlərindən biri və ən vacib nailiyyətlərindən biri də bu olmuşdur ki, 3 dənə əhəmiyyətli neft boru kəməri inşa edildi sıfırdan. Bakı Novorossiysk, Bakı Supsa və Bakı Tbilisi Ceyhan. Bax, Azərbaycan birinci uğuru bu oldu. Ancaq 2005-ci, 2007-ci illərdə ki, Azərbaycanın neft bunu başlamışdı. Azərbaycan hələ neft ölkəsi olsa da qaz ölkəsi deyildi. Biz qazı ithal edirdik. Və bu da növbəti addım oldu ki, Azərbaycan artıq qazın zəngin qaz yataqlarını kəşf etdi. Şadəniz yatağı ən böyük yatağımızdır. Və onun işlənməsinə start verildi. Birinci addım olmasa da bəlkə ikinci addım da olmazdı. Çünki neftə olan maraq daha böyüdü. Digər tərəfdən Azərbaycan bu layihəyə cəlb etdiyi şirkətləri müəyyən bir deyək, perspektiv vədəsi ilə cəlb etmişdi. Burada söhbət dərin sulu bir yataqdan gedir. Orada qazın çıxarılması mürəkkəb bir məsələdir, texnoloji çətin bir məsələdir. Bizim o dövrdə bu texnoloji o texnologiyalarımız bəlkə də yox idi, maliyyə vəsaitlərimiz o qədər də çox deyildi ki, öz imkanları ilə bunu həyata keçirək və buna görə də beynəlxalq tərəfdaşların da iştirakı əhəmiyyətli idi. Onlar gəlib iştirak etdilər, ancaq onlar bir şərtlə iştirak edə bilədilər. Şərt də budur ki, bu oradan çıxarılacaq məhsul qoyulan xərcləri qarşılasın və onlara yaxşı mənfəət qazandırsın. Bu anlaşılandır, hər bir şirkət bu cür fəaliyyət göstərir, hər bir şirkətin də məqsədi budur. Ancaq Azərbaycanın daxili bazarında bunlar hamısını satsaydılar, yəni bütün çıxarılacaq qazı, birincisi Azərbaycan o qədər qaza da ehtiyacı olmazdı, ikincisi də ki, satdıqları qiymət o qədər də yüksək olmaz, yəni onlara əl verməzdi. Çünki bizdə daxildə qazın qiyməti həmişə xarici qiymətlərdən aşağı olub. Bugün də nə qədər də olsa o xarici qiymətlərdən aşağıdı, xüsusən də ötən ildə qiymətlər xeyli qalxıb, yəni 10 dəfələrlə artıq orada fərq əmələ gəlib və belə bir şəraitdə əlbəttə ki, bu şirkətlər, əgər biz desəkdik ki, bizim özümüzə qaz lazımdır, gəlin çıxardın, bizə satın bu qiymətə, məsələn ki, əhaliyə uyğun olan qiymətə bizə satın, onlar razılaşmazdılar. Ancaq biz dedik ki, yaxşı, siz bura ixrac üçün gəlin, bu qazı çıxarın, ixrac üçün gəlin. İxraca razılaşırsınızsa, həm də şərt qoyuruq ki, mən bu oradan çıxarılan qaza mənə lazım olduğu qədər öz əhalim üçün, öz ehtiyaclarım üçün də götürəcəm, siz mənə onun məqbul qiymətə satacaqsınız. Qalanını isə bərabər olaraq ixrac edəcək, oradan bərabər olaraq qazanacaq. Bax, bu şəkildə Cənub Qaz Dəhlizin ərsəyə gəlməsi Şahdəniz yatağının işlənməsinin əsas şərtlərindən biri idisə, yəni o çıxarılacaq qaz üçün satış imkanı yaratdı. Həm də Azərbaycanın özünün enerji təhlükəsizliyini təmin etmək üçün şərait yaratdı. Yəni, bugün Azərbaycan qaz, özünü qazla təmin edə bilirsə, artıq neçə ildir biz əsasən özümüzü, öz ehtiyacımızı, öz tələbatımızı, qaz olan tələbatımızı özümüz təmin edə biliriksə, bu da məhz Cənub Qaz Dəhlizinin ərsəyə gəlməsinin nailiyyəti sayıla bilər. Cənub Qaz Dəhlizi olmasaydı, bəlkə də bugün biz hələ də evlərimizdə, yəni bu qədər qazla təchiz olunmazdıq. Bugün evlərin 96%-dan böyük hissəsi, ev təsərrüfatlarının 96%-dan böyük hissəsi Azərbaycanda qazla təchiz olunub. Yəni, bilirsiniz, qaz bəlkə də tam ucqar bölgələrdə, bəzi ucqar bölgələrdə hələ çatmasa da, ancaq dünyanın heç bir yerində bu səviyyədə qazlaşdırma demək olar ki, yoxdur. Və bu nəyin hesabına mümkün oldu? Məhz dediyim kimi, o Cənub Qaz Dəhlizinin və Şahidənizin işlənməsinin hesabına mümkün oldu. Azərbaycanın uzaq görən planlama, strategiya və diplomatiyasının sayəsində Azərbaycan həm öz daxili məsələlərini həll etdi, həm də Cənub Qaz Dəhlizi vasitəsilə dünya üçün daha da əhəmiyyətli bir ölkəyə çevrildi. Biz neft satırdıq, neft satan ölkələr çoxdur. Qaz təchizatı isə biraz daha mürəkkəb məsələdir. Bilirsiniz, nefti istənilən ölkədən demək olar ki, sən lazım gələndə idxal edə bilərsən. Çünki tankerlərə doldurulur, gətirilir. Qazın gətirilməsi biraz mürəkkəbdir, ona görə uzun müddətli planlaşdırasan. O, boru kəməri ilə adətən çatdırılır. Görə boru kəmərini tikəsən və bunu istədiyin zaman başqa istiqamətə yönləndirə bilməzsən, deyə bilməzsən ki, mənə
Oradan da bir dənə boru kəməri verin, mənə bir illik lazımdır. Buradan da bir boru kəməri verin, mənə bir iki illik lazım olar. Yox, sən bunu uzun müddətli planlaşdırırsan, müqavilələri imzalayırsan ki, mən bunu qazı alacağım, istifadə etsəm də istifadə etməsəm də mən bunu almalıyam. Çünki əks halda bunu sənə heç kim satmaz. Hətta bunu dəniz yoluyla mayeləşdirilmiş qaz kimi gətirsən, yenə də bunun üçün terminallar tikməlisən. Bunun çünki maya halından yenidən qaz halına çevrilməsi üçün müvafiq infrastruktura ehtiyacı var, müvafiq quruluşlara ehtiyacı var. Bu da böyük sərmayə qoyuluşlarıdır, bu da böyük işlərdir. Yəni qazın idxalı elə bir asan məsələ deyil və belə bir deyək nisbətən mürəkkəb bir işdə Azərbaycan həm öz qonşularından onların enerji təhlükəsinin təmin olmasına başda Türkiyə və Gürcüstan olmaqla həm də Avropa ölkələrinə artıq 2020-ci ilin son üç günündən etibarən əhəmiyyətli bir partnyora çevrilmişdir və bu da Azərbaycanın görürük ki, bax, bu toplantılardan görürük ki, əhəmiyyətini bir daha vurğuluyor. Yəni, Azərbaycana görə və bizim bax, bu rolumuza görə bütün bu ölkələr yüksək səviyyəli nümayəndələri hər il gəlirlər Bakıya. Yəni, bu özü özlüyündə bir həmzi bir məsələdir ki, onlar gəlirlər Azərbaycan, Azərbaycan onlar üçün olan əhəmiyyətini göstərir. Nəyə ki, gəlirlər, hər dəfə də vurğuluyurlar. Amerika Birləşmiş Ştatlarının nümayəndələri, daim rəsmiləri orada çıxış edirlər. Azərbaycanın əhəmiyyətini vurğuluyurlar. Avropa Birliyinin nümayəndələri çıxış edirlər. Avropa ölkələrinin nümayəndələri çıxış edirlər. Türkiyə, Gürcüstan və s. Hətta Türkmənistan, Ukrayna kimi ölkələr də artıq son dönəmdə qoşulmaqdadır. Yəni, bu qədər ölkələrin nümayəndələri hər il gəlirlər Azərbaycana, Bakıya, biz olaraq getmirik. Onlar bura, yəni belə deyək də, biz hansısa forumda gəlib getmirik ki, onlar bizi orada tərifləsin. Bizim forum onlar gəliblər. Azərbaycanın nüfuzunu, Azərbaycanın beynəlxalq əhəmiyyətini göstərməkdədir. Təkcə, bax, bu faktı göstərmək məncə kifayətdir. Həm də, dediyim kimi, bu platforma mümkün olan yeni əməkdaşlıq üçün, əməkdaşlığın inkişaf etdirilməsi üçün vacibdir. Konkret olaraq, bax, indi deyə bilərik ki, Cənub qaz dəhlizindən əsasən 3, Avropada əsasən 3 istiqamətə qaz gedirsə, Yunanistan, İtaliya və Bulqaristan. Bulqaristana hələ Yunanistan daxili şəbəkəsi vasitəsilə qaz gedir. Ancaq Bulqaristan istəyir ki, Yunanistandan qazı birbaşa boru xətti ilə əldə eləsin Azərbaycan qazını. Bunun üçün də bunlar interkonnektor boru kəməri tikməkdədirlər Yunanistanla Bulqaristan arasında. Və bu ildə bu tamamlanmalıdır və TAP-a qoşulmalıdır, yəni Cənub qaz dəhlizinə. Bu deməkdir ki, Cənub qaz dəhlizi hələ dinamik inkişaf edən bir layihədir. O layihə qoşulanlar var, hələ qoşulacaqlar bu ildə və hər il nəyəsə yeni bir, fərqli bir inkişaf ola bilər, bir irəliləyiş ola bilər. Bunları mütəmadi olaraq ən yüksək səviyyədə gərək müzakirə edəsən, razılaşdırasan ki, ondan sonra texniki səviyyədə artıq işlər hamar və öz yolu ilə geçsin. Avropanın enerji təhlükəsinin təmin olunmasında Azərbaycanın rolu nə qədər yüksəkdir? Dediyim kimi, Azərbaycan Avropa üçün çox əhəmiyyətli bir tərəfdaşa çevrilib. Nəinki Avropa üçün, başqa ölkələr üçün də. Və bunun əhəmiyyəti bununla bağlıdır ki, Avropanın bəzi hələ qazdan məhrum olan ölkələr var idi. Ora, deməli, biz təbii qazımızı çatdırmağa başlamış Balkan ölkələri nəzərə tuturam və orada imkan var ki, biraz daha da şəbəkə genişlənsin. Və həm də Azərbaycan Avropaya çox kritik bir məqamda daxil oldu. Ötən ildə qazın qiymətləri yüksəldi. Bizim üçün də əslində əlverişli oldu. 2020-ci ildə, məsələn, 2020-ci ilin əvvəlində daxil olsaydı, mənzərə başqa cür olardı. Avropada qazın qiymətləri çox aşağı idi. Tarixi minimumdadır. Neftin də qiymətləri, qazın da qiymətləri. Yəni, biz çox ucuz qiymətə öz təbii qazımızı satmalı olacaqdıq. Ancaq 2021-ci ildə daxil olduq, demək olar ki, ilin əvvəlindən 2020-nin 31 dekabr tarixindən biz başladıq ixrac etməyə qazı və qiymətlər də sürətlə artdı. Bizim daxil olmağımız çox düşərli oldu bizim üçün, deyək belə bu baxımdan. Və Avropa üçün də düşərli oldu, çünki Avropanın qazı tələbatı artırdı axı. Yəni, iqtisadi canlanma var idi, pandemiya yavaş-yavaş geri çəkilməyə başladı. Və qaza tələbat artdıqca Azərbaycan qaza da gəldi, lazımlı məqamda gəldi. Və bir çox ölkələrə biz qazımızı uzun müddətli müqavilələr əsasında satırıqsa, bu deməkdir ki, orada qiymət dəyişkənliyi o qədər böyük olmur. Qazın qiyməti çox yüksək olanda, biz onu çox yüksək qiymətə satmırıq, normal qiymətə satırıq. Çox aşağı düşəndə də biz onu çox aşağı qiymətə satmırıq, bizə də məqbul qiymətə satırıq. Burada da belə oldu ki, bir çox ölkələr Azərbaycan qazını
bazarda olan qiymətlərdən xeyli aşağı qiymətə əldə etdilər. Bunlar üçün bu böyük bir qazanc oldu və bunlar bundan çox məmnun oldular. Azərbaycan üçün isə qazanc bu oldu ki, biz həm də əlavə olaraq öz o uzun müddətli öhdəliklərdə nəzərdə tutulmuş qaz həcmlərindən əlavə, həm də spot satışları əsasında, yəni qısa müddətli kontraktlar əsasında əlavə qaz həcmlərində satdıq. O da bugünün qiyməti elədir. Yəni ki, o bazarda qiymət nə idisə, 2000-dən yuxarı qalxmışdı 1000 kub metrin qiyməti ötən ildə. Bax, bu qiymətlərlə biz həm də qazın bir hissəsini sata bildik. Yəni, deyə bilir, həm Avropa qazandı, həm də biz gözlədiyimizdən xeyli daha yaxşı qazandıq ötən ildə və beləliklə bizim belə bir kritik məqamda bu bazara daxil olmağımız Avropaya da göstərdi ki, Azərbaycan əhəmiyyətli bir tərəfdaşdır. Avropanın düzlüyündə bütün Avropanı biz təchiz edəsi deyirik, belə bir iddiamız da yoxdur. Avropanın qaz təchizatı çox şaxəlidir. Biz də orada müəyyən bir boşluq vardı ki, o boşluğu doldururuq, yəni qaz tələbatı baxımından. Ancaq həmin boşluğu doldurmaqla Azərbaycan Avropanın əhəmiyyətli tərəfdaşına çevrildi və bir çox ölkələr, özəlliklə Cənub və Cənub Avropada və Balkanlarda Azərbaycanın qazından çox yaxşı faydalana bildilər. Müsahibəyə vaxt ayırdığınız üçün təşəkkür edirəm sizə. Siz də sağ olun. Qeyd edək ki, qonağımız Sokarın mətbuat katibi İbrahim Əhmədov idi. Mövzumuz isə ötən gün Bakıda keçirilən Cənub Qaz Dəhlizi Məşvələr Şurası çərçivəsində nazirlərin 8-ci toplantısı və toplantıda müzakirə olunan məsələləri idi. Salamat qalın.